növbəti bir təbrik istərdim ki, bizim fəxrimiz, bu təbii ki, onun da məni deyib gəlib, amma mən elə bir insanlarla həm dost kimi, həm bir Azərbaycan vətəndaşı kimi fəxr edirəm ki, nə yaxşı ki, Azərbaycanda igid övladlarımız, qəhrəmanlarımız, şəhidlərimiz və idmançılarımız var. Elə bir idmançılarımızın ikisi hal-hazırda dövlət səviyyəsində Bakıdan gələn adlı sanlı bayrağımızı və himnimizi bütün dünyada dalğalandırıb səsləndirən, düşmanlara meydan oxuyan bizim Rəşad qardaşımız, dünya çempionu və Nizami qardaşımız. Və təbii ki, ümumi hər kəsin adından danışacaq. Mənim dostumdur, mənim Bakıda həmişə güvənə biləcəyim insanlardan biri budur. Və biz Bakıda olanda valla vaxt demədən, iş demədən zəng edirik, görüşüb bir çay içirik. Bugün də məni tək qoymadı. Minnətdaram, mən də sənin kimi bir dostuna fəxr edirəm. Çox sağ ol, Emirin qardaşım. Mən bura gəlməyə bilməzdim, çünki mənim yaxın qardaşımın ad günü idi. Mən bundan öncəki verilişdə də qonaq olaraq gəlmişdim, qonaq olaraq dəvət olmuşdum. Amma bu verilişə özüm gəlmişim. Bəli, niyə görə? Çünki özünüz də qeyd elədiyiniz kimi, dost dostun yanında olmalıdır, qardaş qardaşın yanında olmalıdır. Mən də sənə səmimi qəlbdən təbrik edirəm. Neçə belə illərə çıxasan, 100 yaşayasan və 100 yaşını da belə bir dostlarla, qardaşlarla bir yerdə qeyd edək. Əvvəla, mən sənin ad günü təbrik edirəm. Böyük oğlan olasan, verilişində uzun ömürlü olsun. Həmçinin bütün hamını sağlamlı ilə, bütün Şəki əhlini. Çox sağ olun ki, bizi bura qonaq elədiniz. Minnətdarım. Sağ olun.